vaxtınız xeyir olsun əziz tamaşaçılar. Real televiziyasının efirində redaktor verilişi öz işinə başlayır. Aparıcı mənəm Kəmalə Mustafayeva. Redaktor verilişində bugün biz türk xalqlarının dillərindən danışacağıq. Mövzu ilə bağlı danışmaq üçün isə Bakı Dövlət Universitetinin professoru, filologiya elmləri doktoru Yeganə İsmayılova studiyamızdadır. Yeganə xanım, salamlayıram, sizi xoş gəlmisiniz. Salam Kəmalə xanım. Yeganə xanım, öncə əlimdə olan bir kitabla başlamaq istəyirəm. Türk xalqları üzərinə bilgi kitabı. Bu kitabı tamaşaçılarımıza da göstərmək istəyirəm. Bu kitab bu yaxınlarda işıq üzü görüb və burada kitabda türk xalqlarının dilləri ilə bağlı kifayət qədər məlumat var. İstərdim kitabla bağlı məlumat verəsiniz. Çox sağ olun Kəmalə xanım. Ümummilli lider Heydər Əliyevin 100 illiyinə və Türkiyə Cümhuriyyətinin 100 illiyinə həsr etdiyim türk xalqları üzərinə bilgi kitabı iki dildə nəşr olunub, 2023-cü ildə, türk dilində və rus dilində. Kitabda 41 türk xalqı haqqında məlumat vermişəm. İnformasiya xarakterli bir kitabdır və çalışmışam ki, bu kitabı bütün türk dövlətlərinə, səfirliklərə, göndərmişəm, kitabxanalarda paylamışam, dünyanın bütün kitabxanalarına göndərilib ki, türk xalqlarını tanısınlar. Və burada eyni zamanda 41 türk xalqı ki var, hansı ki onların dilləri də artıq təhlükədə olan türk xalqlardır. Onlar haqqında da məlumat vermişəm və fevral ayının 2024-cü il fevralın 16-sında Yunus Əmrə İnstitutunda kitabın təqdimatı keçirildi və mən hörmətli Səlcuq Qaraqılıç bəyə də təşəkkürümü bildirirəm və istəmişəm ki, bu kitab türk xalqları arasında bir körpü rolunu oynasın, onlar bir-birini tanısınlar. Yeganə xanım, siz qeyd elədiniz ki, məhv olma təhlükəsi olan dillər haqqında kitabda məlumat var. Ümumiyyətlə, dillərin məhv olma riski nədən yaranır, nədən qaynaqlanır? Deyərdim ki, buna çox amillər var, buna təsir eləyən. Məsələn, 2024-cü ildə biz əgər YouTube kanalından axtarsaq türk xalqları, hansı ki mən də kitabda onlar haqqında məlumat vermişəm, məsələn, teleotlar, soyotlar və digər türk xalqları, baxarıq ki, onlar artıq öz dillərində danışmağı tamamən unudublar. Jurnalistlər, blogerlər gedib onlarla çəkiliş aparırlar, tayqanın meşələrini gəzirlər, öz dilində danışan bir nəfər adamı tapa bilmirlər. Məsələn, teleotlar, telengilər axtarıb bir nəfəri tapırlar, ona qədər saya bilir. Bunun çox amilləri var. O amillərdən biri məhz repressiya dövründə, 37-ci illərdə bilirsiniz ki, türk xalqlarına qarşı böyük ədalətsizliklər, zülümlər olub. O köçürmələr zamanı tayqanın, Sibirin o meşələrində, o yerlərdə həmin xalqlara öz dillərində danışmaq qadağan olunub. Ruslaşdırma siyasəti. Bunlar çox böyük bir təsir var. Birinci türkoloji qurultay Bakıda keçiriləndə, türkoloji qurultayın materialında belə bir fakt var. Demək, alimlərdən biri çıxışında deyir ki, Çar Rusiyası dövründə 150-yə yaxın türk xalqı yaşayırdı. İndi onlardan 100-ü qalıb. Bu nə idi? Bu, əritmə siyasəti idi. Onları məhv etmək siyasəti idi. Məsələn, onlardan bu yaxınlarda mən elə bir məqalə yazmışam. İndi o Qazaxıstanda dərc olunacaq, təhlükədə olan türk dilləri ilə bağlı. 6 türk xalqı haqqında məlumat vermişəm ki, onlar demək risk altındadır, öz dillərini tamamən unudublar.
bu dildə danışan insan yoxdur. Adları da, soyadları da, heç türk kimliklərini də onlar bilmirlər. Düşünürəm ki, bu indi görülən böyük işlər, Türk Dövlətləri Birliyi, həmin xalqları arayır, araşdırır, görülən işlər yavaş-yavaş onların milli kimliyini qayıtmasına kömək göstərəcək. Bax, Kəmalə xanım, elə sizin sualınızın cavabına əlaqədar mən bir şeyi də qeyd eləyim. Öz yurd yuvasından didərgin düşən xalqlardan biri də Gürcüstanın Axıska vilayətində, elində yaşayan Axıska türkləri olub. Onlar 3 günün içində yük vaqonlarına doldurularaq Qazaxıstana, Özbəkistana sürgün olundular. Hər şeyini itirdilər, məhv oldu. Nə qədər insanlar həyatlarını itirdilər. 2017-ci ildə Türkiyənin Ərzincan şəhərində bir konferans keçirilirdi. Axıska türkləri ilə bağlı beynəlxalq konferans idi. Mən də bu konferansda iştirak edirdim, beynəlxalq konferansda. Və mən ora əliboş getməmişdim. Bir kitabım var idi. Vəli Xulufunun 1929-cu ildə nəşr olunmuş Koroğlu dastanını üzə çıxartdım. O kitabı yenidən nəşr elətdirdim və kitabı nəşrə hazırlayanda mən baxdım ki, orada xüsusi sonda bir bölmə var. Axıska türklərinin dilindən Koroğlu dastanı. Və təkrar mən bu kitabı çapa hazırlayanda 2017-ci ildə həmin o Axıska türklərinin dilindən olan Koroğlu dastanını mən ayrıca bir kitab halında çap elətdirdim və konferansa gedəndə bununla getmişdim. Axıska türklərinin başqanı Ziyəddin Kasanova, mən bütün axıskalılara bu kitabı payladım, ona da bu kitabı verdim. Baxdı, mən ona dedim ki, bax, bu sizin dilinizdə olan Koroğlu dastanıdır. İnanın, bir söz dedi. Dedi ki, Yeganə xanım, bu mənim aldığım ən böyük, ən gözəl hədiyyədir həyatımda. Mən təəccüb elədim. Dedi ki, bizi Axıskadan sürgün eləyəndə, repressiya dövrünün o qəddar maşını, o qəddar insanları, qanunları bizi öz dilimizdə danışmağa qoymayıb. Mənim nənəm, babam hər axşam biz yatanda gizlicə bizə Koroğlu dastanını danışırdı ki, biz dilimizi yaddan çıxartmayaq, gizlicə. Siz təsəvvür edirsiniz bir xalqı, həm yerindən, yurdundan didərgin sal, həm də onun dilini danışmağa imkan vermə, cəzalandır onları, gülləliyiblər, öldürüblər və uşaq ikən onun yaddaşında görün nə qalıb. Bunu mənə deyir, nənəm, babam danışırdı, biz dilimizi unutmayaq. Sonra Türk Birliyi jurnalı məndən böyük bir müsahibə aldı. 2017-ci ildə böyük bir məqalə ilə mən orada çıxış elədim, yazım çap olundu. Yəni, bax, belə. Amma şükür bugünə ki, biz dilimizi mükəmməl şəkildə qorumuşuq, qoruyuruq, yaşadırıq, yaradırıq. Yeganə xanım, bəs məhv olma təhlükəsi altında olan türk dilləri hansılardır? Saya bilərsinizmi? Mən elə kitabımda orada göstərmişəm. Məsələn, telengilər, teleotlar, soyotlar, şorlar, bir neçə xalqlar var ki, onlar Sibirdə, Tayqada yaşayanlardır. Hətta onlardan soruşanda ki, siz necə olub bura gəlmişsiniz? Onların, məsələn, bir qadın YouTube kanalında da bu var. Qadın danışanda deyir ki, biz deyir, yaşamışıq, bizim babalarımız yaşayıblar Çin sərhəddində. Çin sərhəddindən biz köçürülmüşük sonra Monqolustan ərazisinə. Sonra da Çingiz xan dövründə biz oradan gəlmişik Sibir ərazisinə. Bilirsiniz də, bütün Sibir türk xalqlarının vətənidir, Sibir ərazisi, orada nə qədər xalqlar yaşayır. Və burada ən dəhşətlisi ruslaşdırma siyasəti olub. Onlar hamısı rus dilində danışırlar indi. Onların adları da, soyadları da, hər şey rus dilindədir.
yəni üzünə baxan kimi üz cizgiləri, yəni onlar bildirir ki, bunlar türklərdir. Amma onlar o türk sözünü də bilmirlər. Bəlkə çox qorxa-qorxa belə ifadə edirlər. Çünki bu söz çox böyük, mən bu sözü də bir Kemalə xanım deyim, araşdıranda görürsən ki, bu dünyada bəlkə türk xalqlarına olunan zülüm qədər heç kimə zülüm olunmayıb. Təsəvvür eləyin, kim bugün biz 2024-cü ildəyik, geri dönəndə birinci türkoloji qurultayda nə qədər türk olub iştirak edibsə, onların hamısı öldürülüb. Elə bilin ki, Stalinin maşını ona hesablanmışdı ki, bütün türkoloqlar bir yerə yığılsın və onların hamısı öldürülsün. Bu, dəhşətli faktdır. Yəni, bu bir xalqa, bir millətə olan ən böyük zülümdür. Onda belə çıxır ki, bugün dilləri məhv olma riskinə, risk qrupuna daxil olan türklər bununla bağlı heç nə eləyə bilmirlər. Ya proses necə gedir? Mənim yadımdadır ki, 2016-cı ildə Moskvada türkoloji qurultay keçirildi. Mən də o qurultayda iştirak edirdim. Orada türk xalqlarının nümayəndələri var idi. Məsələn, mənim yadımdadır ki, Tatarıstandan gələn bir alim, adını unutmuşam o xanımın, belə ciddi cəhdlə mübarizə aparırdı ki, biz niyə öz dilimizi inkişaf elətdirməyək, biz niyə hər şey bizdə rus dilində olsun? Yəni, baxırsan ki, içlərində bir yangı var. Yəni, düşünən insanlar, düşünən beyinlər bunu fikirləşir. Axı, necə ola bilər ki, bilirsiniz, mən həmişə nəyə bənzədirəm? Mən bənzədirəm ki, bir güllük, çiçəklik bir gülüstana girmisən, orada hər rəngdə güllər var, çiçəklər var. O necə gözəl insana təsir edir? Yoxsa hamısı eyni olanda onun bir gözəlliyi də olmur. Dillər də belədir. Baxın, bu dillər məhv olduqca, getməsən, o YouTube kanalında həmin bu təhlükədə olan türk dilləri ilə bağlı çəkilişlər də var. Orada bir kişini tapırlar, zorla ona qədər saya bilir. Yəni, özdə onlar elə bir ağır şəraitdədir ki, bir yerdən digər yerə getməkdən ötürü 6 saat, 8 saat helikopterlə yol getməlidirlər ki, gedib olar. Onlar yəni, elə bir təhlükədə olan xalqlardır. Çox ucqar yerlərdə yaşayırlar. Çox ucqar yerlərdədir. Mən belə düşünürəm ki, Türk dövlətləri birliyi bu təşkilatlar gücləndikcə, inkişaf etdikcə, böyüdükcə, o təhlükədə olan türk xalqlarına da yardım eləyəcəklər, onlara da köməklik göstərəcəklər. Mənim, yəni, müsbət düşünürəm bu barədə. Yeganə xanım, əslində məhv olma riski hər bir dilin üzərində zaman-zaman olur. Bütün xalqlar öz dillərini qorumağa, ona sayğı duymağa, ona öz torpaqlarının bütövlüyü qədər bütöv olmasına yanaşmağa borçludurlar. Amma təbii ki, proseslər müxtəlif formalarda gedir, sizin də qeyd elədiyiniz kimi. Bəzən bu, xalqın taleyindən daha çox asılı olur. Bəs dili qorumaq üçün atılacaq ən vacib addımlar hansılardır? Dili qorumaq üçün ən vacib addımlar mənim düşüncəmə görə insanlar özləri öz dillərinə hörmət eləməlidir, sevməlidir, onu yaşatmalıdır, qorumalıdır. Baxın, biz nə deyirik? Biz ona deyirik ana dili. Ananın dili. Ana öz dilini, öz evladına, o belə bir söz var, o beşiyi yırğalamaq ananın əlindədirsə, o beşikdə yatan körpədən siyasətçi də yarada bilər, alim də yarada bilər, hər kəsi yarada bilər. Yetər ki, o ana savadlı olsun, müdrik olsun,
ağıllı olsun, dünya görüşlü olsun. O evladına necə ki ana südü uşağa ruh verir, onu yaşadır. Ana dili də insanı yaşadan bir varlıqdır. Mən ziyalı ailəsində böyümüşəm. Öz ailəmdən bunu görmüşəm. Dilimizə böyük hörməti, diqqəti görmüşəm. Və mənim yadımdadır ki, mənim müdrik nənəm, mən onu folklorun ən gözəl bilicisi adlandıraram. O qədər bayatılar söylüyürdü, o qədər gözəl deyimlər deyirdi. Mən özümə deyirdim ki, görəsən, mən nənəm bu kitabları hardan oxuyub? Bax, bu xalqın yaddaşıdır. Zaman-zaman onları ötürmək və elə o ənənə gəldi məni folklorşünas elətdi. Mən xalqımızın iki böyük dastanı ilə bağlı tədqiqat aparmışam. Koroğlu dastanı və kitabı Dədə Qorqud dastanları ilə bağlı. Baxın, kitabı Dədə Qorqud dastanlarını oxuduqca, bilmirəm mən onu neçə dəfə oxumuşam, bilmirəm mən onu nə qədər oxumuşam, onu sayı itirmişəm. Amma nə qədər gözəldir, nə qədər o dil şirindir, nə qədər orada hər şey var, bir millətin bütün ruhu var. Mənim yadımdadır ki, kitabı Dədə Qorqud dastanlarının 1300 illik yubileyi keçiriləndə ümumilli lider Heydər Əliyevin bir sözü oldu. Deyir ki, kitabı Dədə Qorqud dastanları bütün türk xalqlarındır, ancaq onun vətəni Azərbaycandır. Bu elə bir ifadədir ki, elə bir cümlədir ki, bunun yəni ən son deyilən bir fikirdir. Mən, məsələn, çox sevdiyim bir bayatını deyərəm xalqımızın dilinə məxsus. Əzizim gül üşüdü, şeh düşdü, gül üşüdü. Güldün, əqlim apardın, bu necə gül üşüdü? Baxın, bu dörd misradan ibarət olan bayatıda bunu yaradan hansı müdrikdir, hansı xalq bilicisidir, hansı şairdir? Görün, nə qədər sözlərin düzgün gözəlliyini yaradıb. Və o, yəqin ki, bunu yaradan bir oğlan olub da. O deyir ki, güldün qıza, güldün, əqlim apardın, bu necə gülüşüdür? Və burada görün, nə qədər böyük bir mədəniyyət, böyük bir tərbiyə var. Yəni, onun, o gözəlin xəfif gülüşü, onun əqlini apardı. Və yüzlərlə, minlərlə bayatılarımız var ki, orada dilimizin şirinliyi, gözəlliyi özü əksini tapmışdır. Yeganə xanım, çox təşəkkür edirəm sizə maraqlı müsahibə üçün. Mən təşəkkür edirəm dəvət etdiyiniz üçün, Kəmalə xanım. Və tamaşaçılarımız üçün xatırlatmaq istəyirəm ki, Bakı Dövlət Universitetinin professoru, filologiya elmləri doktoru Yeganə İsmayılova bizim qonağımız idi. Biz bugün məhv olma təhlükəsində olan türk dillərindən danışdıq. Bizim Azərbaycan dilimiz təbii ki, elə xalqımızın da, dövlətin də fəaliyyəti, dilə olan münasibəti ilə bağlı olaraq hər zaman özünü ən yüksək səviyyədə qoruyur və nəsildən nəsilə biz onu ən yüksək səviyyədə ötürməyə çalışırıq. Bizim isə fərd olaraq üzərimizə, hər birimizin vətəndaş olaraq, dil daşıyıcısı olaraq üzərimizə düşən vəzifə odur ki, dilimizi qoruyaq, dediyim kimi nəsildən nəsilə onu daha gözəl, mükəmməl şəkildə ötürək. Redaktor verilişi bugünlük öz işini yekunlaşdırır. Aparıcı mən idim, Kəmalə Mustafayeva. Redaktor verilişini isə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Real Televiziyası ilə birgə təqdim edirdi. Bu həftəlik bu qədər. Növbəti həftə yenidən görüşənə dək. Hələlik.